Mən Əsgərova Almazəl Əsgər qızı, Bakı Dövlət Universitetinin Filologiya fakültəsini bitirmişəm. Eyni zamanda Azərbaycan dili və ədəbiyyatı müəllimiyəm. Və mənim idarəetmə fəaliyyətim 1994-cü ildə seçki yolu ilə başlayıbdı. Bu müddət ərzində mən 220 saylı məktəbin direktoru vəzifəsində çalışmışam. 2002-2007-ci illərdə Dünya Bankının milli məsləhətçisi olmuşam. Əməkdar müəlliməm, Türk dünyasının fəxri öyrətməniyəm. Və bunların hamısının arxasında mənə elə gəlir ki, müəllim zəhməti, müəllim fəaliyyəti və zamanla ayaqlaşa bilmək o cəsarəti dayanır. Və bu günləri əgər 95-ci ilin şagirdləri məni görüşə dəvət edirlərsə məzunları, mənim üçün çox böyük bir ruh yüksəkliyidir, stimuldur. Çünki bu saqqallı uşaqlar həmin şagirdləridir. Baxmayaraq ki, hamısının 50-yə yaxın yaşı vardı, ancaq onlar mənim qarşımda həmin məzunlarıdır. Bu, ömrün günün boş getmədiyinə işarədir və mən müəllimliyimə görə, istəmədən bu sənətə gəldiyimə baxmayaraq, peşəyə gəldiyimə baxmayaraq, müəllimliyimə görə məni müəllim kimi yetişdirənlərin hamısına, şagirdindən müəlliminə, valideyninə qədər hər birinə minnətdaram. Bəzən müəllim deyəndə ki, mən dərsimi keçirəm, özü bilər, bu mənə aydın olmur. Müəllim sinifə öyrətmək üçün girir. Amma bugün müəllimin əlində olan alətlər, vəsaitlər, vasitələr bugünkü zamanın inkişafına cavab verirmi? Bax, bunun özü artıq təhsil nədir sualını nisbətən aydınlaşdırır. Bu günləri texnoloji inkişafın bu surətində, süni zəkanın bugünkü səviyyəsində və insanlığın məntiqi ilə paralel addımlayan süni zəkanın bugünkü səviyyəsində 2+2 təhsil ola bilməz. Bunu uşaq əlində oynatdığı telefonun çox asanlıqla öyrənə bilir. 2-nin özü mücərrəd bir rəqəmdir. 2+2, 2 də 4 eləyir, 2 vur 2 də 4 eləyir. Müəllim bunu öyrətmək, bunun kökünü, əsasını, mənbəyini öyrətmək üçün müəllimin əlində vəsait olmalıdır. Və çox təəssüf ki, bu günləri biz yenə də Sovetdən qalan bir təhsil davam elətdiririk. Bugün təhsilimiz tənqid olunur. Qəbul eləyirəm. Niyə qəbul eləyirəm? Valideyn ağzını açanda müəllimi günahlandırır. Çünki valideyn dolayısıyla təsdiq eləyir ki, müəllimin elədiyini mən eləyə bilmirəm. Çünki bugün valideyn həqiqətən boynuna alır ki, müəllim məndən qüvvətlidir. Təhsilimiz bu günləri repetitorluq adlı bataqlıqda batır. Bu dairəvi bataqlıq təhsilimiz özündə qərq eləyir. Repetitorluq nədir? İnkişaf yoxdur. Repetitorluqda savad yoxdur. Repetitorluqda biliş yoxdur. Repetitorluğun yeganə bir məqsədi var. Qəbul imtahanına veriləcək, mən ümumi deyəcəm də 75-100 sualın cavablandıra bilsin. Doğrudanmı sualın cavabı bu günləri şagirdin biliyini əks elətdirir? Doğrudanmı müəllimin testlərlə hazırlaşdırdığı bu uşaq savadlı uşaqdır? Qətiyyən. Müəllim, tutaq ki, kimya müəllimi, tutaq ki, fizika müəllimi. Deyir, uşaq kimyanı öyrənə bilmir. Uşaq fizikanı öyrənə bilmir. Sual verirəm, bəs nətər olur yanıma gələndə öyrənir? Bilirsiniz, burada yenə də deyirəm mən, müəllim əlində olan materiallarla işləyir. Müəllimin artıq sinifdəki vicdanlılıq məsələsi burada sual altına gəlir. Və vicdanlılıq məsələsinin arxasında da başqa bir şey dayanır. Müəllim ailə yəsidir. Müəllim ailəsinə çörək aparmalıdır. Müəllim uşağa dərs keçdiyi kimi evindəki uşağın da azuqəsini təmin eləməlidir. Margaret Thatcher Moskvaya gəlmişdi, Sovet dövrü idi. Gecə saat 12-də jurnalist bundan danışırdı. Margaret Thatcherin dediyi sözlər heç yadımdan çıxmır. Dedi, sizdə vətənpərvərlik ruhu çox yüksəkdir. Əlini sonra torpağa atdı, atdı havaykin, amma bu insanların ailəsi də var. Və biz bunu yaddan çıxartmamalıyıq. Bugün müəllimin tənqid hədəfi olmasının səbəblərindən biri müəllimin özü deyil. Müəllim üçün yaradılan mühit, yəni o repetitorluq qəbul siyasətinə aparan yol, bu qəbul siyasəti mən deyərəm ki, 99-2000-ci ildən
Azərbaycan təhsilini bataqlığa yuvarlayıbdır. Və bir də müəllimin ailəsini təmin eləmək vasitəsi. Qaldı da, əgər müəllim bu günləri dərs keçmirsə, müəllim ailəsini düşünür, ona görə dərs keçmir. Duraq deyək ki, əmək haqqı azdır. Yox, əmək haqqı azlığı söhbəti burada mənə elə gəlir, düzgün olmaz. Çünki ildən ilə əmək haqqılar artırılır. Biz 90-cı illərin əmək haqqısı ilə bugünkü əmək haqqısını götürəndə tamamilə böyük bir fərq görərik. Amma orada da sual verilə bilər ki, indiki şərait 90-cı illərin şəraiti deyil axın. Amma eyni zamanda indiki müəllim də 90-cı illərin müəllimi deyil. İndiki müəllimin vəzifə səlahiyyəti daha böyükdür. Onun məsuliyyəti daha böyükdür. Və bugünkü inkişafın qarşısında açığın deyim sizə, təhsildə, müəllimdə tamamilə çaşbaş qalıblar. Biz uşağa məktəbə gələn kimi qarşısına dəftəri qoyuruq, vərəqi qoyuruq, yaz, oxu məni eşitginə. Eşitmirsən. Onun beynində o qədər maraqlı əhvalatlar var ki, müəllim onun üçün çoxdan köhnəlib. Və biz bunu başa düşməliyik, biz bunu qəbul eləməliyik. Düzdür, mənimizə toxunur, mən müəlliməm, mənim 2 kardon vərəqdən ibarət diplomum var. Amma o diplom indi görün, yarayırmı? Qətiyyən yaramır. O diplom indi 6 yaşında, 10 yaşında, 12 yaşında olan uşağın beyninin çevikliyinin heç onda birinə cavab verə bilmir. Sən müəllim, telefonda neysə dəyişmək üçün uşağı çağırsan ki, bunu neysə yaza bilirsənmi? Bax, boşluğumuz buradan başlayır. Biz dünyanı idarə edən texnologiyanı bilən uşağı qoyub, ona bildiyimiz 60, 70, 50-ci illərdən qalan üstəgəl çıx öyrədirik və yaxud hərf öyrədirik. Hərfi də öyrətmək lazımdır, hesablamanı da öyrətmək lazımdır. Amma uşağın ömrünü kəsmək lazım deyil. Boş-boş məzmunlarla, boş-boş mətinlərlə. Mənim nəvəm 5-ci sinifdə oxuyur. Mən onun oxuduğu mətinlərə baxanda, onun təhsili ilə mən məşğul oluram. Mən dəhşətə gəlirəm. O mətinləri yazanın görən uşaq psixologiyasından xəbəri var. O başa düşür ki, bu sözü uşaq başa düşməyəcək. Söhbət Azərbaycan dilindən gedir. Dialektdə işlənən sözləri mətnə salmağın adı nədir? Yəni, mətnləri mürəkkəbləşdirmək, mətnləri, məzmunu mürəkkəbləşdirmək yenilik demək deyil. Mənim uşağım ən sadə dildə təhsil olmalıdır, başa düşsün, anlasın, bilsin. Bugün əgər 2 yaşından telefonla oynayan uşaq 6 yaşında məktəbə gəlirsə, özü ilə problem gətirir. Onun beyni telefonun yanındadır. Telefonda gördüklərinin, öyrəndiklərinin yanındadır. Müəllim buna 2 üstəgəl 2 öyrətməyə başlayır. Müəllim buna A, B öyrətməyə başlayır. Görün, nə boyda ziddiyyət var. Uşaq 3 yaşına qədər uşaqdır. 3 yaşından sonra o uşağın düşüncəsi inkişaf eləməyə başlayır. İdraki, dərk etmə prosesi sürətlənir. Və mən təklif eləyirəm ki, uşaq 3 yaşından məktəbə gəlsin. 3 yaşında başlanan təhsil birinci bağça problemini həll edəcək. Məktəblər var. Məktəblərdə o şəraitləri yaratmaq mümkündür. İkincisi, biz tamamilə yeni bir metodologiya hazırlamalıyıq. Bizim təhsilimizdə psixoloq xidməti çox zəifdir. Halbuki bugün inkişafın surətinə baxanda, texnoloji inkişafın surətinə baxanda insan beyni o surəti dərk eləyə bilmir. Telefondan istifadə edirik, amma o telefonun necə yarandığını bilmirik. O telefonun yaranma texnologiyasını biz bilmirik, mexanizmini biz bilmirik. Və bugün uşaqlara biz elə bir təhsil verməliyik ki, onlar hər şeyin əsasını görməyi bacarsınlar. Hər şeyin kökündə nəyin dayandığını, mənbəni görməyi bacarsınlar. Əzbərlətmək təhsil deyil. 5 səhifəni oxu, gəl mənə nağıl danış, bu təhsil deyil. Mənim suallarıma cavab ver, bu təhsil deyil. Sualı uşaq özü yaratmalıdır. Mən 15 yaşında orta təhsilin bitməyini qəbul edirəm. 3-15 yaş arası. 15-18 yaş arası bakalavr, peşə və kollec təhsilinin bitirilməyinin tərəfdarıyam. Bunun hamısı davamlı təhsildir. Bunun hamısı cəmiyyətə insanı mükəmməl şəkildə təhvil vermək təhsilidir. 15 yaşına qədər 3-6 yaş bir mərhələdir.
6-10 yaş bir mərhələdir, 11-14 yaş bir mərhələdir, 15-18 yaş bir mərhələdir. 15 yaşı mən tamamilə ayırıram. 15 yaşında orta təhsilin bitirilməsi haqqında sənəd verilməlidir. Və oradan da ardıcıl olaraq o sənəddə qiymət yazılmayacaq. O sənəddə uşağın bacarıqları yazılacaq. Nəyi bacarır, nəyi bacarmır. Ona uyğun da peşə istiqamətinə yönəldiləcək. Və bu günləri valideyn də düşünməlidir ki, ali təhsil son nöqtə deyil. Biz uşaqlarımıza düşüncə təhsili verməliyik. Biz uşaqlarımızın gələcəyini görməliyik. Bu günləri mən tam məsuliyyətimlə deyirəm, tam cavabdehliyimlə deyirəm ki, bugünkü təhsillə biz elmimizi inkişaf elətdirə bilmirik. Biz Azərbaycan uşaqlarının əsl potensialını üzə çıxarda bilmirik. Bugün Azərbaycan uşaqlarının ancaq qəbula hazırlaşdıqlarını görəndə adam qəbul eləmək istəmir ki, axı bu uşaqlara nə verir bu qəbul? Sabahları sürücü işləmək üçün universitet qurtarmalıdır. Niyə cəmiyyətin marağından biliyi təhsili çıxardıblar? Niyə cəmiyyətin marağında ancaq və ancaq qəbul siyasəti gedir? Niyə cəmiyyətin marağı o 11 illik təhsilin birbaşa qəbula yönələn cığırla getməyini təşkil ediblər? Hardan gəlir bu? Nəyə görə? Sözsüz ki, bax, belə götürək də, uşağın bugünkü hazırlığı, repetitor yanında hazırlığı çox tərəfli cəhətdən çox adam üçün sərfəlidir. Necə sərfəlidir? Birincisi, uşaq çox asan şəkildə qəbula hazırlaşır. Siz bilirsiniz də, 50-60 balla da qəbullar var. 50-60 bal savad deyil, bilik deyil. Nəyi üzə çıxardırı bilmirəm. Lap 150 bal, lap 250 bal. Ali təhsil yüksək səviyyəli mütəxəssis deməkdir. Ali təhsilə 250 balla uşaq qəbul olunmamalıdır. O 250 balın özü nəyi müəyyənləşdirir? Heç nəyi. Suallara cavab vermək bilik deyil. Testin bir qəribə xüsusiyyəti var. Testlə biraz işləyəndən sonra sualların çox asanlığının cavabını tapa bilirsən. Test özü qışqırır ki, mən buradayım. Və bir qəşəng deyim də var, testin sualında cavab gizlənir. Hətta uşaqlar bunu çox tez tuta bilirlər. Və bu günləri təsəvvür edin ki, çox asan yolla institutda qəbul, universitetlərə qəbul olan uşaqlar məmnundular. Düzdür, camallıqları gedir, səhhətləri gedir, sosiallaşmaları gedir. Bütün o qida rasionları pozulur. Hara baxırsan qoltuğunda test o müəllim yanına qaçır, bu müəllim yanına qaçır. Bu yaşayış deyil. Bu bizim gəncliyimizin məhvidir. Bir nömrəli. Valideyn razıdır, məmnundur. Uşaq universitetə qəbul olur. Kim məmnun olunsun? Əşi, yenə qəbul oldu da, yenə də diplom alacaq. Və ən nəhayət müəllim də məmnundur. Müəllim oradan ailəsini təmin eləyir. Görün, yeniliyə qarşı nə qədər qüvvə dayanıb.